Cənab prezident, mən sizdən xahiş edirəm. Bizim seçki pullarımızı qaytarın. Təbliğat təşkilat prosesində çoxlu plakatlara borç götürüb pul xərcləmişik. Onu qaytar, məzahirə denən ki, pulu qaytarsın, qələt edərik, əvəcdadımızın ağırlığıyla, bir də seçkiyə gedərik. Vallah, bilsiydik ki, belədir, biz sizin sözünüzə inandıq. Bilsiydik ki, belədir, qələt edərdik, nəsil və nəsilimiz. Əvəcdadımızın ağzıyla biz ses keçmişsəyədik. İki oğlansın, nə olaraq, o məzahirədə kasıb adamlar kreditlə hərəkət edirik, nə bilim, banka girib, borca girib, təbliğat təşviqat aparmışıq. Pulumuzu versin də bizim də. Quran haqqı yaman gündədir bu millət, Allah haqqı. Bizə deyilən pulumuzu versin, qələt edərəm, mən bir də ses kimi etsin onu deyilərəm. Məlum babaya başımı salvaşa dərsini deyəcəm. Qadu əlmuna denən o seçki pulundan bizə, məzahirə denən bizə biraz köməkli eləsin. Sağ ol.